Belə bir vətənimizin övladları var, fəxr ediləsi. Sən demişsən, heç asını bilmirik. Belə videodan eşidirik ki, belə bir şey olub, belə adam var. Bu da şəhidləri yayınırlar, belə qəhrəmanlar. Həmişə danışanda, Ceyhun haradasan, deyirdi ki, Sabunçu dağında. Sabunçu dağına gəlmişəm, yorğunam, gəlmişəm, burada istirahət edirəm. Vətən, səsin ruhumuzdakı çalxantılar harayan ən dərin kədərimizdir. Sən ayağımızı qətiyyətlə bastığımız torpaq olsan da, səni ömürdən uca bilmək əhdimizə daim sadiq qaldıq. Bu sadiliyin ən gözəl anladılma yöntəmidir. Vətən sənə canın fəda demək. Şanlı Vətən müharibəsinin şəhidlərindən biri olan Ceyhun Şaliyev də bu mənada sadiqlərdəndir. Qardaşın şah balası idi Ceyhun, başı idi, öyüd nəsiyyət verəni idi, ümid qapısı idi, şərəfli oğlu idi, cəsarətli idi, mərd idi. Yaranışından, iyisindən, qoxusundan qonşular, ətrafdakılar həmişə deyirdi, bunda başqa bir iyi var, bunda bir başqa iyi var. Məzarı 1993-cü ildə həlak olan qəhrəmanın yanındadır. 94-cü ildə Ceyhun anadan gəlir. Təsəvvür edirsiniz, elə bil ki, o qəhrəmanın intiqamını almaq üçün Ceyhun dünyaya gəlmişdir. Vətənpərvər idi. Mən 1-ci Qarabağ müharibəsində olduğum, iştirak etdiyim üçün həmişə fəxr edirdi, deyir, dayısınlə fəxr edirəm, sən vətənimizi qorumağa gedirsən. Yəqin ki, onun da qismətində var imiş. Universiteti bitirdikdən sonra valideynləri onu Rusiya çağırırdılar. Ceyhun deyir ki, yox, mən gəlmirəm Rusiya, mən Bakı gözəldir, Bakı böyüyüb, Bakı gözəlləşib. Mən Bakıda yaşayacağım, mən Bakıda işləyəcəm, mən vətənimə lazımam, lazım olacağım. Və o getmədi. Dedi ki, mən ikinci, üçüncü dərəcəli adam olmaq istəmirəm. Ağır gəlirdi ona vətənimizin, torpaqlarımızın erməni işğalında olması. Ermənistan Azərbaycana qarşı provokasyonlarını sürdürüyor. İşte gördüyünüz gibi gencecik askerler, mücahitler şu anda cepheye doğru gidiyor. Bombalar yağdıran Ermənistan, Dağlı Qarabağ bölgesindeki sivillere de kaldı. İşgalci Ermenistan ordusunun atmış olduğu füze bir kez daha Gence'yi hedef aldı. Biz evimize kalktık. Fezoli'nin 4 kendi ve Cebrail'in ise 2 kendi işgaldan azat edilip gözümüz aydın olsun. Ağlınızı yığın başınıza. Buradadır bu. Heç yerə getməyin. Yerindədir. Və bizi əsəbləşdirməyin. Və özünüzü yaxşı aparın. Ceyhun keçən o yolları bizim gənclərə, bizim uşaqlara, məktəblərdə, universitetlərdə bunu təbliğ etmək lazımdır. Ceyhun adicə şagird, tələbə, oğul deyildi. Müharibə çox ağır bir hadisədir. Bir tərəfdən də xalqımız çox sevindi ki, nəhayət torpaqlarımızı azad etmək üçün ayağa qalxdıq. Və çox sevindik. Allah Polad Həşimova rəhmət eləsin. Onun hərəkətindən elə bir xalq doğrudan qürurlandı. Gənclərimiz ayağa qalxdı. Qarabağ! Qarabağ!
Dünyaya gözlerini Böyük Nizami yurdu Gəncə şəhərində açmışdı Ceyhun Şaliyev. Deyirlər ki, insan xarakterinin formalaşmasında onun uşaqlıq dövrü, uşaqkən düşdüyü mühit əsas rol oynayır. Lakin Ceyhun'un həyat hekayəsi bizə başqa həqiqəti anlattı. Qan yaddaşı var və həmin yaddaşda insan öz kökündən su içən çinara dönür. Uşaqlığı Rusiyada, vətəndən uzaqda keçmişdi Ceyhun'un. Amma vətən sevdası öz məğrurluğu ilə ürəyində böyüyür, böyüyürdü. ...93'də müharibə qutarandan belə səngiyəndən sonra onlar ailəlikcə Rusiyaya, Voronej şəhərinə gediblər. Orada 4 yaşından Ceyhun Voronej şəhərində yaşayıb. Çox qabiliyyətli uşaq olub. Elə Rus müəllimələri deyir ki, ilk öncə bir həftə, bir ay biz əziyyət çəkdik, o Rus dili bilmirdi. Sonra deyir kitablar oxudu, sonra müəllimə ilə bərabər qrupda uşaqları idarə edib. Ceyhun 6 yaşından məktəbə, 2-ci sinifə qədəm qoydu. 73 nömrəli Voronej şəhərində, Rusiyanın Voronej şəhərində olan 73 nömrəli məktəbin addımını atdığı gündən şərəf oldu. Adsan bütün məktəbin valideynlərinə yayılmışdı ki, Neruski burada ən savadlı uşaqdır. Onun şalvarının üstünə belə həsrətlə baxırdı ruslar. Deyirdi, gör necə səliqəli geyinir. Neçə-neçə adamlar olub ki, gəlib məktəbin qabağında dururdu ki, baxaq o Ruski necə uşaqdır. Rus valideynlər, uşaqların valideynləri biraz küsüblər, inciblər, mübahisə ediblər bağçanın direktorundan ki, niyə məhz, niyə Ruskiya, Azərbaycanlı uşağına verirsiniz fərqlənmə diplomunu? O da deyib ki, o özü qazanıbdı uşaq. Ceyhunu bağçadan ikinci sinifə qəbul ediblər. Onun üçün vətən dünyanı tanıdığı ilk andan başlayırdı. İlk hərfdən, ilk kəlmədən, ilk kitabdan. Kitablara sarılmağı bəlkə də vətənini daha yaxşı tanımaq cəhdi idi. Çox savadlı oğlan idi. Həmişə mübarizə aparırdı, haqsızlığa qarşı. Ona görə də hüququ seçmişdi. Qabiliyyətli uşaq idi. Ona görə ki, o böyüklə böyük kimi danışırdı. Uşaqla uşaq kimi danışırdı. Söz də deyəndə görürsən ki, gözünü aşağı salıb qızarırdı, utanırdı. Görürdün ki, axı bu yaşına görə böyük deyil. Bunun qabiliyyəti, qanacağı qat-qat öz yaşıtlarından yüksəkdir. Ali məktəbdə oxuyanda, o universitetə qəbul olanda bizim üçün o təsadüfi qəbul olmamışdı. O layiqli, o doğrudan da hüquq fakültəsində oxumağa layiqli uşaqlardan biri idi. Arada istəsə də deyirdi, yox, yox, mən oxumalıyam. Mən deyirdim ki, yorulubsam, bəsdir, dayan. Onda keçirdi, Çingiz Abdullayevin kitablarını alıb gətirirdi. Deyirdim, Cihun bəsdir, deyirdim, amma mən belə dincəlirəm. Mənim ruhum dincəlir. Mən bu kitabları oxuyanda ilham alıram. Cihunun məşğuliyyəti ancaq kitab idi. Özü o qədər istedadlı idi. Oxuya-oxuya çəkirdi də. Rus dilli olmağına baxmayaraq, o deyirdi ki, insanlar təmiz Azərbaycan dilində danışmayanda mən irad tuturdum, deyir onlara. Ki, Azərbaycan dilində suala cavab verirsinizsə, Azərbaycan dilində danışır. Dilini də sevirdi, dövlətini də sevirdi, bayrağını da sevirdi. Ümumiyyətlə, başqa cür fikirləşirdi o. Məsəl üçün, biz bir
məsələyə bir rakursdan baxırıqsa, o başqa rakursdan baxırdı. Yəni, daha kreativ idi, daha məqsəd yönlü idi. Deyirlər ki, Allah insanı yaradarda bəzi insanları deyir, ağıl verir, istedad vermir. Bəzilərinə istedad verir, ağıl vermir. Ancaq Allah Ceyhunu böyük sevgi ilə sevərək yaratmışdı. Allah Ceyhuna hər şey vermişdi. Tutaq ki, hansısa kitabdır. Bu deyir ki, mən bu kitabı 5 saat, 6 saat oxuyorum. Mən deyirəm ki, bu kitabı mən oxumuşam. Sadəcə mənim burada 5 günüm gedib də, yaxud bir həftəni. Sən bunu necə 5 saat, doğrudan da oxuyurdu 5 saat. Nə qədər çox bilsən də, yenə də öyrənib, yenə nəsə demək istəyirdin. Ceyhun hər şeyin dərinliyini öyrənmək istəyirdi. Onun 15-16 yaşında o qədər dərin gözləri var idi ki, həmi mülayim, həmi biraz utancaqlıq var idi onun gözündə, təbəssümündə. Çox səbirli, təmkinli, bir baxışa kifayət edirdi ki, insana sözünü keçirsin. İnsanlara kömək eləyirdi, yəni həmişə əl verirdi. Qoymurdu ki, başqalarını belə incitsinlər. Aprel döyüşlərinin iştirakçısı oldu. Vətən torpağı hazırlanır. Tarixini səhifə-səhifə öyrəndikcə, vətənin yaralarını da tanıdı Ceyhun Şaliyev. Tanımaqla qalmadı. Bu yaraların göynəyini ruhunda hiss etdi. O yaralara məlhəm olmaq fürsətini dilədi kainatdan. Hərbi xidmət dövrünün aprel döyüşləri ilə üst-üstə düşməsi yaradanın onun diləyinə verdiyi cavab sayıla bilər. Bu müharibə dövrü də onun qəhrəmanlığını bir daha göstərdi ki, 181-də ağır əsgər illəri keçirdi, aprel döyüşlərinə düşüb. O aprel döyüşlərində də ermənilərlə qarşı-qarşıya gəlib. Aprel döyüşlərində yanında şəhid olan insanlardan ötəri nələr eləmədi. Hətta mediada da bir səsi yayılmışdı ki, bizim elə şəhidlərimiz var ki, onlar haqqında heç nə deyilmir, tanınmır. Vətənimizin övladları var, fəxr ediləsi. Sən demişdən, heç asını bilmirik. Belə videodan eşidirik ki, belə bir şey olub, belə adam var. Bu da şəhidləri yayınırlar, belə qəhrəmanlar. Aprel döyüşü başlayanda 78 nəfər idi. Döyüş qutaranda, indi deməyim nə qədər qalmışsa, döyüş yoldaşlarının çoxu şəhid olmuşdu. Dedim, ben necə oldu, məsəlisin, sən heç bir hadisə baş vermədi. Dedi, İsmail, bir dəfə dayanmışdıq, 4 dənə əsgər yoldaşı söhbət eləyirdi. Komandir məni çağırdı, Şaliyev yanıma. Dedim, mən elə komandirə çatdım. Çatan kimi döndüm ki, 3 dənə əsgər yoldaşım minimum düşdü, şəhid oldu. Sonra dedi, axşam döyüş gedirdi, yerdə uzanmışıq, ancaq trubuskadan su içirdi. Branjiletdə yerdə uzanmışıq. Deyib, bir anlıq elə bil ki, sükut çöktü mənim üçün. Deyim, niyə? Dedi, durmuşdum, bir dənə güllə gəldi, branjiletimdən dəydi. Branjiletimdən dəydi, elə bildim ki, həyat diyandı da, hər bir şey elə bil, heç nə hiss eləmədim. Deyir, elə bir az keçdi üstündən, biri də dəydi. İki dənə branjiletimdən güllə dəydi. Dedi, əgər branjilet olmasaydı, mən həmin an mən də şəhid olardım. Aprel döyüşlərindən çox şey danışırdı. Maraqlı bir məsələ onda idi ki, bir gecə dedi, artıq vəziyyət çox qarışmışdı. Hardasa aprelin ikisi, üçü belə ərəfələr idi. Dedi, artıq mən elə bildim ki, hər şey bitdi. Çünki dəhşət deyir, güllələr yağırdı. ...44 günlük vətən müharibəsinə könüllü yollananlardan oldu Ceyhun. Ürəyinin göynəyini Azərbaycan oğlu olmağın verdiyi məğrurluğuna yandaş elədi və yola düzəldi. Getdi vətənin dərdinə əlac olmağa, getdi vətən torpağına canını qurban deyib, vətən yarasına
qanlı mərhəm etməyə. Məlumat üçün deyim ki, hüquq fakültəsinin 50-dən çox tələbə və məzunu vətən müharibəsində könüllü şəkildə iştirak etdilər və bunlardan biri də Ceyhun idi. Bu ərazidən şiddətli döyüşlər gedir. Hər bir kənd uğrunda şiddətli döyüşlər gedir. Biz şəhidlər veririk. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaq. 44 gün ərzində hər bir gün zəfər günüdür. Vətən məni yetişdirib bu torpağa yolladı. Bu torpağa qurban deyib Allaha ismarladı. Bu da Ceyhunun qəhrəmanlığından göstərir ki, bir dəfə müharibə görən uşaq ikinci dəfə cəsarət göstərməzdi, ancaq Ceyhun yenə də tərəddüd etmədən, çəkinmədən, qorxmadan müharibəyə yollandı. Hermetsi zəng elədi və hələ çıxmamışdı. Məlumat xəbərlərdə falan çıxmamışdı ki, müharibə başlayıb. Səhər zəng elədi. Saat bilmirəm 8-in yarısı idi, nə idi falan. Bəs mən gedirəm. Dedim, nə baş verib? Yəni ağlımda keçmir. Dedi ki, bəs müharibə gedirəm. Bəs aç xəbərləri oxu. Sadəcə 2013-cü ildən bura gələndən sonra Ceyhun yolunu seçdi ki, Azərbaycanda qalmalıyam. Vətəndən fəxr edirdi, çox vətənpərvər idi. Heç vaxt yadımdan çıxmaz, getdi Sabuncuya Vayinkomata. Biz Vayinkomatın qabağına gedəndə artıq maşın çıxıb getmişdi. Avtobus çıxıb getmişdi. Özü orada Vayinkomatda hərbiçilərə müraciət edər ki, saxlaya bilirsinizsə saxlayın. Gedim, mən də minim, gedim. Getməyə də bilərdi. Yəni, hər hansı bir şərait yaranmışdı orada. Harusa Vayinkomatdan 500 metr aralanmışdı artıq maşın. Bir yerdə deyib gülə-gülə getdi, maşına mindi, sağollaşdıq. Özü heç kəsə demədən getmişdi. Axırıncı dəfə 29-unda zəng elədi, vəziyyəti soruşdum. Sevinclə dedi ki, dayı, irəli gedirik. Sevinclə dedi. İnşallah yaxşı olacaq, ürəyinizi sıxmayın. Sən sardan ancaq narahatam. Narahatam, niyə dəqiqəni bir söz deməyin amma. Səhər axşam, yox, heç nə deməmişəm. Səhər axşam elə bir kəlmə zəng elə ki, yaxşıyam mən də arxeyin olum. Gülə-gülə deyirdim sözləri. Qismətim nədə o da olacaqdır. Hər addımımıza görə sevinirəm, hər addım irəli getdiyimizə görə sevinirəm. İkinci dəfə səfərbərlik olanda müharibədə Ceyhun öz arzusu ilə gedib, döyüşüb. Deyir, axırıncı dəfə deyir, komandir bizi böləndə 5-5 böldü ki, hamı birdən şəhid olmasın da. Komandir dedi, ilk beşliklər özləri qabağa çıxsın, kim getmək istəyir. Deyir, ən birinci Ceyhun çıxdı. Deyir, mən də səslədim, yoldaşlarım da səslədi ki, Ceyhun, sən dayan, biz bir gedək, bir-birimizi tanıyırıq. Deyir, başını belə döndərdi, ağır-ağır dedi ki, məni sevənlərin qabağında mən ikinciyə qalmaq istəmirəm. Və hamıdan qabağda gedən əli Ceyhun olurdu, nə olurdu, tapışırılırdı Ceyhun birinci özünün qabağında, ya, gedəyim, mən gedirəm. Yəni, qorxmurdu, gözündə qorxu yox idi oğlan. Sentyabrın 30-u Füzulidə kəndin adlarından çıxıb, orada döyüşə yollandı, 5-5 bölünürdü. Elə alındı ki, o ilk məndən öncəki beşlikdəydi, mən sonraki beşlikdə düşündüm, bir yerə düşə bilmədim. Yaralandım Şuşa kənddə, Papaninə getdim, orada Ceyhun mənə Instagram adını demişdi. Orada axtaranda gördüm, adına şəhid səhifəsi açılır.
Ceyhundan sonra oxuduğu məktəbdə keçirilən dərslərin hər birində ondan danışır müəllimlər. Şaliyev Ceyhunun və daha neçə-neçə şəhidimizin həyat yolu, qəhrəmanlıqları Azərbaycanımızın sabahı olan uşaqlar üçün əsl vətənpərvərlik dərsidir. Bunu bilən müəllimlər şəhadətə ucalmış şagirdlərini xüsusi ehtiramla xatırlayırlar. Hamı deyirdi ki, yaranış bu kitabları sevəndən müəllimləri sevdi. Həmişə deyirdi ki, bizə öyrədən bir anamdır, bir müəllimlər. Mən onun xəyalıydım, o da mənim xəyalım idi. Mən öldüm, anam qaldı. Oduma yanan qaldı. Nə dünyadan kam aldım, nə də nişanəm qaldı. Bir dəfə olmayıb dərsə hazırlıqsız gəlsin. Bir dəfə olmayıb. Lev Tolstoyun Müharibə və Sülh əsəri vardı. Bu kitabı hər şagird ortasına qədər oxumur. Ceyhun bu kitabı 3 dəfə oxudu. Əl attım ki, bəlkə bu kitab mənə kömək eləyə. Söz tapa bilmirdim, heç nə bilmirdim. Nə deyim? Heç bir söz ona layiq deyil. O bütün sözlərdən yüksəkdir. Əlimi bu kitablara attım ki, sanki bu kitablar mənə kömək eləyəcəkdi. Və bilirsiniz, nə yadıma düşdü? Yadıma düşdü ki, hər dəfə o mənə bu kitabları qaytaranda, mən bu kitabların arasından Ceyhunun başının tükün yığırdım. O onlardan istifadə eləyirdi, oxuduğu yeri saxlamaq üçün. Deyirdim, Ceyhun, kitabları oxuyana kimi keçəl qalacaqsan. Niyə bunu qıbalı olsun? Belə gülürdü. Yadıma düşəndə elə bil inanırsınız, peşman oldum. Dedim, heç olmasa ikinci dənə yadigar saxlayardım. Mən nə biləydim? Kitabı varaqladım. İçindən tapdığımı mən bura qoydum. Bunlar həmin o mənə yadigar qalandı. Ceyhundan qalandılar. Fəxr edirəm ki, mənim Azərbaycanımın belə Ceyhun kimi qəhrəman oğlu var. Şagirdlərimə də bu barədə məlumat həmişə verirəm. Həmişə. Uşaqlara verəndə şəkilləri ki, aparın bunların, bax, tabloları düzəldin, gətirin. Canla, başla götürürlər. Surayə müəllimə, siz bizə əmr edirin ki, biz onların şəkillərini düzəldək, gətirək, siniflərə vuraq. Uşaqlar da görsünlər onu. Çağırıram hər gün. Bu kimdir? Hansı gedin, örgənin internetdə görün, hansı şücaəti göstərib, hansı qəhrəmanlığı göstərib. Bu uşaq hər şeylə maraqlanırdı. Mən də deyəndə ki, Ceyhun, axı sən vaxt hardan tapırsan? Sən necə çatdırırsan? Deyirdi, müəllimə, hər şey bilmək lazımdır. Mən onu axırıncı dəfə gördüyüm moment, mən işdən gəlirdim, o skamekada oturub dostunu gözləyirdi. Görən kimin ayağa qalxdı. Həməşə böyükləri görəndə indiki zamanə uşağı deyildi. O ayağa qalxırdı, hörmət. Söz soruşanda qızarırdı. Böyüklərə çox böyük hörməti var idi onun. İki il Ceyhun bu məktəbdə, 94 nömrəli tam orta məktəbdə oxudu. Düzdür, oxuduğu müddətdə həqiqətən də səlgəli bir şagirdim, şagird qaydalarına əməl eləyən bir nizam, intizama əməl eləyən bir şagird kimi biz onu tanıdıq. Ceyhun bizim məktəbin ən, necə deyirlər, vətənpərvər, çalışqan, yaxşı oxuyan, nümunəvi şagirdlərdən biri olubdur. Fəxr edirik ki, bizim məktəbin belə yetirməsi olubdur. O 16 yaşında universitetə qəbul olubdur. O qədər bilikli, o qədər təcrübəli, elmə sevgisi olan bir şagird olubdur. Sinifdə həmişə öndə gedən şagirdlərdən olub və kollektivi öz arxasınca aparmağı bacarıb. Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində də Ceyhun Şaliyevin adı
qürur qarışıq kədərlə xatırlanır. O, 2011-ci ildə 600 balla universitetə qəbul olmuşdu. Burada da vətənə layiqli övlad olmaq üçün əlindən gələni əsirgəməmişdi. Oxuduğu illərdə 2011-2015-ci illərdə Ceyhun təhsil alıbdı. Məhz Ceyhunun təşəbbüsü ilə o vaxtı belə bir layihə başlanıldı. Tələbədən tələbəyə, yuxarı kurs tələbələri öz kitablarını aşağı kurs tələbələrinə hədiyə edirdilər. İkinci kursda Ceyhun dedi ki, uşaqlar gəlin biz aşağı kurs, yuxarı kurslardan kitabları götürək, kiserks eləyək, elə daha rahat olaraq da pul az xərcləmiş olarıq. Və bundan sonra tələbədən tələbəyə layihəni işə saldı. Aşağı kurslarda bizdən öyrənirdilər. Öz kitablarımızda saxlayırdıq, aşağı kurs tələbələrinə verirdik. Onlar kiserks eləyirdilər, bir-birlərinə paralayırdılar. Beləcə, yəni tələbədə də puluna qənaət eləmiş olur. Tez-tez Ceyhun tələbə yoldaşlarına sual verərmiş ki, şəhidlərin adını əzbərdən bilirsiniz. Onun bir tələbə yoldaşı bunu mənə söylədi və öz tələbə yoldaşlarını məcbur edirmiş ki, gedin şəhidlərin adını əzbərləyin. Yəni, bu da əlbəttə ki, Ceyhunun vətənə olan sevgisindən irəli gəlirmiş. Allah rəhmət eləsin, bizim şəhidlər hamısı elə bil ki, seçilmiş biri. Həm görünüşünə görə seçilmiş, həm daxi onların aləminə görə hamısı, hamısının elə bil ki, hansısa böyük bir istedadı var idi hər hansı bir sahə üzrə. Bax, Ceyhun da elə uşaqlardan idi. Bilirsiniz, qəhrəmanlıqdırmı, mərdlikdirmi və yaxud da şücaət göstərmək, vətənpərvərlik, bunlar heç də yaranmır, boş yerdən yaranmır. Onlar babalarımızdan, ulu babalarımızdan gəlib, qanla keçib başa düşürsünüz bizim gənclərimizi. İndiki gənclər, necə deyim sizə, mən təsəvvürümə gətirə bilmərəm ki, necə gözəl gənclərimiz var, necə mərd gənclərimiz var. Hətta oxuyan dövrdə də onların mərdliyinin şahidi olmuşam. Universitetin hər hansı bir tədbirləri olardısa, birinci növbədə özü gedərdi bu tədbirlərdə müəyyən təşkilatçılıq işlərinə. Biz həmişə o vaxtı zarafatcan deyirdik ki, Ceyhunun çox kədərli gözləri var. Uşaqlar həmişə zarafatcan deyirdi ki, biz elə bilirdi, o özü eləyir bunu. Şəkil çəkdirəndə deyirdi ki, Ceyhun, bax, gözləri elə tutma. Da həmişə zarafata bir çevrilmişdi. Amma indi onun şəkillərinə baxanda biz xatırlayırıq ki, əslində o gözün dərinliyində bir kədər var idi. İndi bunu başa düşürük. Şəhid Ceyhun Şalıyev hərbi xidməti başa vurduqdan sonra paytaxt Bakıda işə düzəlir və bu müddətdə distant yolla xarici universitetlərin magistratura pilləsinə imtihan verir. Kanada və Almaniyada magistraturanı qazansa da, vətənini tərk etməyə ürəyi gəlmir. Ceyhun ilk öncə magistra hazırlaşırdı. Fikirli var idi ki, magistraturada oxusun. Sonra qəflətən fikrin dəyişdi. Soruşanda ki, niyə bəs fikri dəyişdin? Dedi, mən belə düşünürəm ki, əsgərlik daha vacibdir. Harda olmasından aslı olmayaraq, Ceyhun əsl Azərbaycan oğluydu. Yorulmaz, zəhmətkeş, insanpərvər və düşünməyi sevən və düşüncə divarlarından vətən kəlməsi asılmış. Ceyhun çox mehriban oğlan idi, sakit oğlan idi. Həm çox cəsur uşaq idi, ürəkli idi, işində çox ciddi idi, məsuliyyətli idi çox. Hamıya kömək eləməyi xoşlayırdı. Və əvvəlcədən bilmirdim ki, o aprel döyüşlərinə də qoşulubmuş və öz uşaqlarımız arasında demişdi ki, mütləq öz dostlarımın qisasını alacağım. Onun üçün, yəni hamıdan birinci qədər yazılmışdı öncədən, səfərbərliyi olan kimi yəni. Yəni bu qardaşlar, içi Ceyhun daxil bu qardaşlar hər bir qəhrəmanlıq salnaməsi göstəriblər, bir tarix yazıblar. Mən onu hətta o vaxtları çağırdım, dedim ki, biz Ceyhun niyə belə edirsən, bizim güclü ordumuz var, bizim ehtiyacımız varmı sənin kimi cavan əskərlərə, o mənim də besmən getməyim, kim gedəcək. Bizim indi bir dənə borcumuz var, onların adlarını, onların xatirələrini yaşadaq.
Ona görə də əgər fikir verdinizsə, bu otaq təlim otağıdır. İşə düzələn, bu şöbəyə işə düzələn işçilər birinci bu otağına gəlirlər və hər yeni işçi bilsin ki, bizim belə bir qəhrəman oğullarımız olub. Ceyhun mənim xatirələrimdə çox sadə və təvəzzükar birisi kimi qalıb. Mən bugün fəxr edirəm ki, Ceyhun kimi mərd və igid bir şəxslə birlikdə çalışmışıq çiyin-çiyinə. Heç zaman onları unutmamalıyıq. Bugünkü gün yəni biz onların sayəsində, Ceyhun kimi digər qəhrəmanların, digər şəhidlərimizin sayəsində biz ərazi bütövlüyümüzü bərpa etmişik. Heç kim deyə bilməz ki, biz Ceyhunu çayxanada görmüşük. Biz Ceyhunu haradasa oturub boş bekar nə iləsə məşğuldur, o elə görmüşük, deyə bilməz də. İşdə işlədiyi müddətdə insanlara, işçilərə fasilə vaxtı da cavanlar nə iləsə məşğul olurlar. Ceyhun deyir, ayağa qalxıb fasilə vaxtı əlində apardığı kitabı vərəqləyirmiş. Bir vaxtlar kitablardan dünyanı, vətəni öyrənən Ceyhun indi özü kitaba döndü. Oxuduğu hər kitabda insan olmağı əxs elədi. Bəlkə də 100 dəfə, 1000 dəfə ürəyindən keçmişdi ki, adı kitaba yazılsın. Onun keçdiyi şanlı həyat yolunu kitab kimi oxuyacağımızı isə yəqin ki, heç ağlına da gətirməzdi. Bu az, qısa ömründə qəhrəman kimi yaşadı və qəhrəmanlıq dastanı yazıldı onun haqqında. O dastanı ilə mən də yazdım, Şəhid Ceyhun dastanı. Bizim də bir borcumuz qalır bu şəhidlər qarşısında ki, həmişə onları yad eləyək. Və mən bu kitabı kimə hədiyə edirəmsə, yazırdım ki, Ceyhunu oxuyun. Ceyhunu oxuyun ki, xatırlayasınız. Xatırlayın ki, unutmayasınız. Ömür harda bitir? İnsan dünyanın bu yüzdən yükünü çəkib gedəndə, yoxsa unudulanda? Əlbəttə ki, unudulanda. Bizim xatırladığımız hər an, hər dəqiqə Ceyhun Şaliyevin, eləcə də bütün şəhidlərimizin ömür əmanətidir. Onlar ölməzliyi öz qanları, canları ilə qazanıblar. Bizə isə ölümsüzlüklərini sonrakı nəslə anlatmaq qalır. Ceyhun atası Şaliyev Nüsrət 92-93-cü illərdə müharibə iştirakçısı olub. 92-93-cü ildə Gədəbəy korpusunda elə bir ki, atışma olub, vuruşma olub. Orada 4-5 nəfər sağ qalıb. Onlardan biri də Ceyhunun atasıdır. Döyüşlərdə bərkiyəcək son sözünü demək üçün hak yolundan dönməyəcək azadlığa yetmək üçün hak yolundan dönməyəcək azadlığa yetmək üçün əsgər vətənə əmanəti yurt əmanəti əsgər ocaq əmanəti ord əmanəti Bunlarda başlamamışdan 10 gün qabaq mənimlə telefon danışığı olmuşdu. Bugünə kimi də hələ heç kəsə demədiyim sözləri bir mənimlə bəlkə də o hiss eləyirdi bugün olacaqları mənimlə bir şey paylaşdı. Ata sən evlatlarınla, qardaşlarımla mənimlə fəxr elə ki sənin kimi sənin belə bir evlatların var. Mən onu dedim ki, mən həmişə səninlə, qardaşlarımla fəxr edirəm, oğlum. Güllə səsi eşitməyən insanlara qəribə gəlir belə sözlər, belə hisslər. Amma kim ki orada olubdur, bir söz var idi, torpaq, alnından torpaq eşibsə, onlar yaxşı bilir ki, torpaq azad eləmək, yanında şəhid olanın qanını almaq nə deməkdir? O çox böyük sevinc idi, çox böyük qürur idi, çox
Uçmağa qanadımız yox idi. Bizim qisasımız alındı. Bizim alnımıza yazılan o bir şərəf, bir qeyrət kəlməsi silindi. Bunu bu 44 günlük 2-ci Qarabağ müharibəsində bax belə şəhidlərimizin qanı hesabına, canı hesabına, qazilərimizin qanı hesabına alındı. Bu fəxr edicidir. Həqiqətən fəxr edicidir. Adını qızıl hərflərlə Azərbaycanın tarixində yazıbdı. Onu unutmaq olmaz. Biz Ceyhunu yaşatmalıyıq. Əskərlərimizin danışıqlarını eşidirdik. Görürdük ki, ilahi doğrudan da biz necə gənclər yetişdirmişik. O deyirdi, necə ola bilər? Deyirdi, necə ola bilər ki, satqınlıq olsun? Necə ola bilər ki, biz torpaq verək? Biz onlardan sayda da çox iduq. Qeyrətdə də güclüydük. Necə oldu? O sualları çox verirdi. Axır gözü də getdi, iştirakçısı oldu, gördü nələr baş verir. Gündə 5 dəfə, ən azı 5 dəfə mən Ceyhunu yadıma salıram, salavat çevirirəm. Allah ona rəhmət eləsin. Ceyhunun məkanı cənnət olsun. Ceyhunun əməlləri, Ceyhunun işləri, Ceyhunun həyatı unudulmamalıdır. Ceyhunlar, şəhidlər bizə tərifi olmayan qürur yaşatdılar. 21-ci əsrin ən ağır müharibəsində müharibəni qazandılar. Bu müharibədə zəfər qazandılar. Bunu bizim şəhidlərimiz qazandı. Və Azərbaycanı, bütöv Azərbaycan elədilər. Bilirsiniz, bizim əslimiz, kökümüz Qarabağlıdır. O günlər mən unudan deyiləm, heç vaxt. Bizim prezidentimiz çıxış eləyəndə ki, Şuşa bizimdir. Mən oturub ağladım indiyə kimi. Mən bu günləri onu da bilmirəm. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şəhidlərin hesabına, həlbət ki, şəhidlərin hesabına. Allah Taala Ceyhunu bu ailəyə, Şalıyevlər ailəsinə hədiyə göndərmişdi. Ceyhun da öz həyatını vətənə hədiyə etdi. Ürəyimiz ağrısa da bunlar, onlar bizim yaddaşımızdan heç vaxt silinməyəcək. Vətənimiz, millətimiz onların qədrini nə qədər ki Azərbaycan var, həmişə yadımızda saxlayacaq. Mənim bax bu dağlarda vuruşmağım, mənim bu dağlarda qan töhməyim, qan töhməyimdir ki. Bax bunun gələcəyi, bunun gələcəyi. Sizin gələcəyiniz ki, silahlı olmaz. Erməni quldurlardan bu torpaq boşalmalıdır. Boşalmalıdır erməni quldurlardan bu torpaq. Ki bunun gələcəyi, bunun gələcəyi. Bax bu körpənin gələcəyi sad olsun. Soldat, bu papağı qoyub geri qayıtmalıdır. Vətən, torpağındakı gülləri şəhid qanı suvarması az olmadı tarix boyu. Vətən, sinənə çəkilən hər dağa məlhəm olmağı bacardı övladların. Vətən, sənin Ceyhun Şalıyev kimi mərd oğulların olub və olacaq. Sənin hər qarışını müqəddəs sayan övladların sərhəd dirəkləri əvəzinə sərhədlərində dimdik durmaqdan heç vaxt yorulmayacaqlar.